Quslarda isə 460 şagird yerlik məktəb binası əsaslı təmir olunur. Bu, Xuroba kəndində yerləşən təhsil müəssisəsi yeni tədris ilindən şagirdlərin istifadəsinə veriləcək. 30 ildən çoxdur fəaliyyət göstərən Qusar rayon Quxuroba kənd tam orta məktəbin binası əsaslı təmir olunur. 3 mərtəbədən ibarət olan təhsil müəssisəsi 460 şagird yerliydi. Bundan qabaq bizim övladımız burada oxuyub, onlar çox pis vəziyyətdə idi. İndi Allah'a şükür, onlar oxuyub, qutarıb gedib, hər şey bir yandadır. İndi bizim nevərimiz burada oxuyur. Şükürlər olsun, çox yaxşıdır, təmir keçir, məktəb müasir vəziyyətdir. İndi biz bir valideyn kimi sevinirik ki, bizim uşaqlara təzə qəşəng müasir məktəbdə ders alacaq. Əmək keçən, zəhmət keçən hər bir insanlara təşəkkür edirik. Hazırda binada son tamamlama işləri gedir. Təhsil müəssisəsində sinif otaqları ilə yanaşı, laboratoriya, əmək təlimi və kompüter otaqları, idman, akt, oxuzalları, kitabxana və yeməkxana olacaq. Məktəb müasir istilik və işıqlandırma sistemi ilə təchiz olunacaq. Biz o qəzalı vəziyyətdə olan məktəbdə də seylə çalışırdıq. Bizim xeyli uğurlarımız olub. İndi biz təzə məktəb binasında daha seylə, həvəslə çalışacağıq. Bütün kollektivi söz verir və inanırıq ki, bizim uğurlarımız daha da yüksək olacaqdır. Təhsil müəssisəsi yeni tədris ilində istifadəyə veriləcək. Elmar Əbülfətoğlu, Qismət Sultanov, Qusar.